Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Hamdan kesiran tayyiban mubarakan fi ve sallallahu ve sellem ve barak ala abdihi ve rasulihi Muhammed ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Bu gün bilinməsi vacib olan bir məsələ haqqında danışacağam. Və bu məsələ çox mühüm və bilinməsi vacibdir. Və bu da and içməklə bağlı olan məsələdir. And. And içməklə bağlı olan məsələlər haqqında. Nəyə görə bu mövzunu seçmişəm? Ona görə ki, bu mövzu, bu məsələ birbaşa tövhidlə bağlıdır. Yəni, birbaşa əqidə məsələsidir. Və həmçinin ona görə bu mövzunu seçmişəm ki, andla bağlı olan məsələlərdə əhkamlar çoxdur. Yəni, and içməklə bağlı məsələdə əhkamlar çoxdur. Yəni, bunun içərisində daha çox əhkamlar var. Və bu əhkamlar bilinməsi vacib olan əhkamlardır. Yəni, bilinməsi vacib olan məsələlərdir. Çox mühümdür. Və həmçinin ona görə bu mövzunu seçmişəm ki, müşahidə olunan budur ki, əksər müsəlmanlar əqidənin bu babında, yəni bu mövzuda axsırlar. Yəni bu mövzuda problemlər daha çox intişar olub, yəni yayılıb. Yəni baxıb görürsən ki, müsəlmanlar bu mövzuda daha çox xətaya düşüblər. Yəni xəta, problemlər, müşkillər daha çoxdur bu babda. Və o baxımdan İstədim ki, bu mövzu haqqında andla bağlı, and içməklə bağlı məsələləri, əhkamları qeyd edim və Allah subhanahu və ta'ala istəyirəm ki, baxanlar üçün, dinləyənlər üçün faydalı etsin. İlk olaraq, andın tərifini qeyd edirəm. And nədir? Fəqihlərin urfunda, yəni fəqihlərin istilahında, fəqihlərin urfunda and, Hər hansı bir işi, xüsusi bir sifətdə Allahın adı ilə və ya sifəti ilə gücləndirməkdir. Aydın oldu, bax bu andın tərifidir. Hər hansı bir işi, yəni yenə təkrar edirəm, hər hansı bir işi xüsusi bir sifətdə Allahın adı və ya sifətləri ilə gücləndirmək andı. Sanki And içən adam demək istəyir ki, mən qəlbimdə Allahı təzim etməyimin miqdarında filan işi təsdiqləyirəm. Yəni, and içməyimlə, yəni and içən adam var, ha. Sanki o demək istəyir ki, mən qəlbimdə Allahı təzim etməyimin miqdarında bu məsələni, filan məsələni təsdiqləyirəm. Və bu andı. Və necə bilirsiniz, and hərfləri var. Buna deyirlər, hurufu l-qasr, and hərfləri. Və bu məşhur, yəni bunu bilirsiniz. Vav, yəni vallahi, tə, yəni təllahi, bə, yəni billahi. Yəni, and bu üç hərflə and içilir. Vallahi, billahi, təllahi. Və ərəblər anda deyirlər, hərf. Həmçin deyirlər yemin, həmçin deyirlər qasəm. Və bu üçü də and mənasındadır. Yəni, eşitsən ki, yemin, bil ki, anddır. Eşitsən ki, həlif, bil ki, həlif anddır. Həmçin eşitsən ki, qasəm, bil ki, qasəm anddır. Yəni, bu üçü də and mənasındadır. Və andla, yəni and içməklə, bağlı olan məsələlər, əhkamlar hamısı qayıdır 5 məsələnin üzərinə. Diqqətlə qulaqsın. Yəni, bu məsələlər vallahi çox mühümdür və bilinməsi vacibdir. Yəni, bu məsələrdə boşluq etmək olmaz. Yəni, diqqətlə qulaqsın ki, hətta heç bir məsələni buraxmış olmayasınız. Yəni, bütün məsələləri dəqiqliyinlə tuta biləsiniz. And içməklə bağlı olan məsələlər
əhkamlar qayıdır 5 məsələnin üzərinə. Yəni 5 məsələnin üzərində dayanır. Və bu 5 məsələnin nədən ibarət olduğunu deyəcəm sizlərə və sonra hər məsələ haqqında müstəqil olaraq bir dərsdə ətraflı danışacağam. Yəni 5 məsələ haqqında hər məsələyə bir dərs ayıracağam və o dərsdə hər məsələnin izahını təfsilatı ilə izah edəcəm. Və bu gün birinci məsələni götürəcəyik. Yəni bu gün həm müqəddimə verdim, yəni adla bağlı və həmçinin bugünkü dərsimizdə, birinci dərsimizdə birinci məsələni götürəcəyik və sonra növbəti dərslərdə digər 4 məsələni də danışacağam. Allah təbarək və təala izni ilə. Və müxtəsər olaraq, yəni qısa deyim ki, bu 5 məsələ nədən ibarətdir? Nədir onlar? Birincisi, yəni dedik ki, bütün andla bağlı olan məsələlər, əhkamlar qayıdır bu 5 məsələnin üzərinə. Birinci, Allaha and içməyin vacib olması və Allahdan başqasına and içməyin haram olması. Bu bir. İkinci, Allaha doğru and içmək. Üçüncü, kimə Allaha and içilibsə razı qalması, yəni o məsələdir. Dördüncü, İbrarul Muqsim, yəni bu nədir? Qeyd edəcəm, yəni yeri gələndə, yəni bu dərsdə, bu haqda ətraflı danışacağam, mən nə olduğunu qeyd edəcəm. Beşinci, çoxlu and içmək. Deməli, bütün andla bağlı olan məsələlər, əhkəmlar hamısı qayıdır bu 5 məsələnin üzərinə. Və indi isə keçirəm məsələnin təfsilatına. Və bugün bu dərsdə birinci məsələni qeyd edəcəm. Və birinci məsələ dedik ki, Allaha and içməyin vacib olması və Allahdan başqasına and içməyin haram olması. Müsəlmanlar ittifak ediblər ki, and Allahın adı ilə və sifətləri ilə olur. And Allahın adı ilə və sifətləri ilə olur. Və Allahdan başqasına and içmək olmaz. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Mən kənə halifən fəl-yəhlif billəh. Kim and içmək istəsə, yəni and içmiş olsa, Allaha and içsin. Av liyasmud, ya da sussun, yəni and içməsin. Biri sual versə ki, dediniz ki, müsəlmanlar ittifak edib ki, and Allahın adları və sifətləri ilə olmalıdır. Allahın adları ilə and içməyi bildiyim. Yəni, Allahın adları ilə and içməyi. Bəs sifətlərlə and içmək necə olur? Yəni, bu necə olur? Yəni, sifətlərlə and içmək deyiləndə, yəni, necə? Cavab odur ki, sifətlərlə and içmək deyəndə, yəni, Allaha həm adlarla and içilir və həm də onun sifətləri ilə. Yəni, məsələn, deyirsən ki, Allahın rəhmətinə and olsun. Allahın izzətinə and olsun. Və belə. Yəni, rəhmət Allahın sifətidir. Allahın rəhmət sifəti var. Həmçin, izzət sifəti var və s. sifətləri. Sifətləri and içmək. Yəni, bu cür olur. Allahın rəhmətinə and olsun. Allahın izzətinə and olsun. Və bu and icazəlidir. Və dedik ki, müsəlmanlar ittifak ediblər ki, and Allahın adları və sifətləri ilə olur. Və bu məqamda qeyd edeyim, Qurana and içmək olarmı? Qurana and içmək olarmı? Və cavab odur ki, necə bilirsiniz, Quran Allahın kəlamıdır. Və Allahın və kəlam Allahın sifətidir. Yəni, Allahın kəlam sifəti var. Və Quran Allahın kəlamıdır. Və biz də dedik ki, Allahın sifətlərinə and içmək icazəlidir. Nəticə? Deməli, nəticə bu oldu ki, Qurana and içmək icazəlidir. Çünki Quran Allahın kəlamıdır və kəlam da Allahın sifətidir. Və dedik ki, sifətlərə and içmək icazəlidir. İkinci bir sual. Allahdan başqasına and içməyin cəriməsinin dərəcəsi nədir? Yəni, Allahdan başqasına and içmək olmaz. Bunu bildik. Allahdan başqasına and içməyin cərməsinin dərəcəsi. Nə dərəcədədir bu cərmə? Yəni, məkruhdumu, haramdımı, kiçik şirkdimi, böyük şirkdimi? Nədir bunun
hökmü. Yəni bunu demək istəyirəm. Cavab. Peyğəmbər sallallahu alayhi və sallamın hədislərində sabit olub bu. Yəni bu cavab Peyğəmbər sallallahu alayhi və sallamın hədislərində sabit olub. Peyğəmbər sallallahu alayhi və sallam buyurur: "Mən hələfə bi ğeyrillahi faqad kəfər au əşrak." Kim Allahdan qeyrisinə and içsə, artıq küfür etmiş və ya şirk etmiş olur. Yəni Peyğəmbər sallallahu alayhi və sallam hökmü dedi. Allahdan başqasına and içmək ya küfür etmiş olur, ya da şirk etmiş olur. Və bu barədə hədislərdə müxtəlif ləfslər gəlir. Yəni ləfsləri müxtəlifdir. Ümumən hədisləri cəm etdikdən sonra 4 ləfs hasil olur. Biri, yəni birinci ləfsdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, yəni bu qeyd etdiyim hədis, mən hələfə bi xeyrillahi faqat kəfərə au əşrak. Kim Allahdan qeyrisinə and içərsə küfür və ya şirk etmiş olur. Bir rivayətdə varid olub ki, faqat kəfər və əşrak. Artıq küfür və şirk etmiş olur. Bir rivayətdə gəlib ki, faqat kəfər. Artıq küfür etmiş olur. Və dördüncü rivayətdə gəlib ki, faqat əşrak. Artıq şirk etmiş olur. Deməli, bir qrup alimlərə görə, yəni bir tayfa alimlərə görə, Allahdan başqasına, Allahdan qeyrisinə and içmək böyük şirkdir. Böyük şirk. Və bu görüş etibarlı görüş deyil. Yəni, bu görüş səhih deyil. Etibarlı görüş cümhurun görüşüdür. Yəni, cümhur, yəni əksəriyyət alimlər. Cümhur alimlərin görüşünə görə Allahdan qeyrisinə and içmək kiçik şirkdir və ya kiçik küfürdür. Bu daha səhidir, bu hökmdür. Yəni, cərmənin dərəcəsi budur. Kim Allahdan qeyrisinə and içsə, artıq kiçik küfür və ya kiçik şirk etmiş olur. Lakin, diqqət edin, Allahdan qeyrisinə and içmək böyük şirk də ola bilər. Yəni, böyük şirk ola bilir. Necə? And içən adam, yəni Allahdan başqasına and içən, qəlbində and içdiyini Allahı təzim edən kimi təzim etsə, icma ilə böyük şirk etmiş olur. Yəni, and içən adam, Allahdan başqasına, Allahdan qeyrisinə and içən, qəlbində and içdiyini, o kimə ki and içmir, and içdiyini Allahı təzim edən kimi təzim edib and içsə, artıq icma ilə heç bir ixtilafsız böyük şirk etmiş olur. Bu adətən kimlərdə olur? Bu adətən quburilərdə olur. Quburilər, yəni qəbirləri ibadət edənlər, övliyalara, salihlərə və s. Onlar nə edirlər? Yəni onlar Allaha and içəndə elə də önəm vermirlər. Allaha and içəndə elə də önəm vermirlər. Amma övliyalara and içəndə artıq diqqətləri artır. Yəni ciddilikləri artır, qorxuları artır. Və and içəndə daha ciddi olurlar. Yəni o qədər təzim edirlər o qəbir sahibini. Yəni o övliyanı. Yəni bu adətən o and, yəni böyük şirk, yəni andın böyük şirk hissəsi o adətən onlarda olur. Yəni qorxurlar, yəni andı pozmaqdan qorxurlar. Vəfalı çıxırlar andlar, and içəndə. O qədər təzim edir. Yəni, daha çox ciddi və daha diqqətli olurlar. Yəni, Allah qorusun. Yəni, kim and içəndə, and içdiyini qəlbində, yəni qəlbində and içdiyini Allahı təzim etdiyi kimi və ya ondan o yana Allaha təzim etdiyi kimi təzim edib and içsə artıq icma ilə böyük şirk etmiş olur. Və sonra, yəni bu məqamda yeri gəlmişkən, bu mövzu ilə bağlı bir məsələni də qeyd edeyim. Bəzi insanlar bir neçə hədislərə əsasən, əsaslanıb deyirlər ki, Allahdan başqasına and içmək məkruhdur. Niyə? Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm Allahdan başqasına and içir. Belə hədislər var. Və buna əsasən deyirik ki, məkruhdur. Əgər şirk olsaydı, yəni heç vaxt Peyğəmbər sallallahu aleyhi və səlləm o sözü istifadə etməzdi. Və belə bir şübhə ilə qarşılaşsan,
hardasa qarşına çıxsa və kimdənsə eşitsən, necə cavab verirsən buna? Nədir bunun cavabı? Və cavab odur ki, bəli, sabit olub hədislərdə ki, bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, necə eşitmiş məşhur hədisdir, əfləhə və insədaq və əbihi. Və belə nəfsdə hədis var. Nicat tapacaq, əgər sadiq olsa, Peyğəmbər sallallahu aleyhi və səlləm kişi haqqında deyir ki, o nicat tapacaq, sadiq olsa, doğru olsa nicat tapacaq və ya cənnətə daxil olacaq və əbihi and olsun onun atasına, kişinin atasına and içir Peyğəmbər sallallahu aleyhi və səlləm. Və ya bu hədisi eşitsən və ya bu kimi hədislər hansı ki, bu ləfsdə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm istifadə edib Allahdan başqasına and içməyi. Cavab necə verirsən? Və cavab odur ki, bu barədə alimlər müxtəlif izahlar veriblər və izahlar bir neçədir. Bir neçə yöndən izahlar veriblər. Və o izahların hamısını danışmaq istəmirəm. Xulasətul qovl odur ki, yəni ümumi izahlara baxandan sonra ümumi izahların içərisindən ən güclü izah, etibarlı cavab iki cavabdır. İki cavabı deyirəm, diqqətlə qulaq və bu cavabı şübhə əhlinə istifadə edir. Birinci odur ki, bu nəsx olunub. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin and içməsi qadağan olunmamışdan qabaq idi. Qadağan olunmamışdan qabaq idi. Yəni, əvvəllər, yəni o cahiliyyə dövründə, yəni Qureyş, o vaxt ataları and içilirdi. Yəni, bu adət idi artıq. Yəni, bu edilirdi. Yəni, dillərdə var idi bu. Yəni, bu əvvəl icazəli idi. Və sonradan nəsx olundu. Yəni, haramlığı, qadağan olması gəldi. Və ondan sonra Peyğəmbər sallallahu aleyhi ve sellem and içmirdi. Artıq çünki qadağan edildi. Və o Peyğəmbər sallallahu aleyhi ve sellemin and içməsi onun atasına qadağan olunmamışdan qabaq idi. Bu cavab, vallahi bu yəni güclüdür. Yəni bu cavab yəni güclü cavab sayılır. Bu bir. İkinci cavab hansı ki, bu cavab daha güclü və bu səhihdir. Yəni bu birincidən də daha güclü, əqvadır. Birinci qaviyyumdur, bu əqvadır, yəni daha güclüdür. Və bu daha haqdır, yəni bu səhihdir. Yəni budur cavab. Aydındır? Nədir? O həmin rəvayət var ha. Əfləhə min sədaq və əbihi, anası ki, qeyd etdim, atasından da olsun. Və ya bu hədis yox, digər hədislər o barədə olan. Hədisin o hissəsi şazdır. Şaz. Şazda zəif hədislər sırasına aiddir. Yəni, hədisin o hissəsi zəifdir. Peyğəmbər sallallahu aleyhi və səlləm deməyib onu. Yəni, dilinə o sözü gətirməyib. Yəni, o hissə var, ha, və əbihi. O şazdır. Və bu məsələ hədis elmini, mustalah hədis elmini bilənlər, bilirlər, olan şaz nə deməkdir? Yəni, bu məsələ haqqında çox dərinə girmək istəmirəm. Yəni, məsələni, yəni, məqam o məqam deyil ki, yəni, burada şazın hökmlərini və tərifini izah edim. Xulasə odur ki, hədisin o hissəsi, yəni, əfləhə və insədaq, bu hissəsi Buxarı Müslimdədir. Bu səhihdir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, doğru olsa nicat tapacaq bu hissəsi, o ikinci səsi var ha, və əbihi, o zəyib, o şazdır. Çünki birinci səsi Buxarı Müslimdədir və ikinci səsi şazdır. Və şazda, yəni xülasə deyim ki, qısa, şaz, zəyif hədislər bir neçə, yəni onun sırası var, bu şazda zəyif hədislərin sırasındadır. Yəni şaz artıq zəyifdir o hədis, yəni o hissə, o hissə şazdır, yəni o hissə zəyifdir. Yəni, nəticə bu olur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm heç vaxt o sözü dilinə gətirməyib. Vəssalam. Və bu cavab daha dolğun cavabdır. Və bura qədər yəni, danışdıqlarım hamısı birinci məsələ ilə bağlı olan məsələlər idi. Və inşallah digər məsələləri, yəni dörd məsələni növbəti dərslərdə qeyd edəcəm və hərəsinə, hər məsələyə bir dərs ayıracam və Allah təbarəkə və təala istəyirəm ki, baxanlar üçün
dinləyənlər üçün faydalı etsin. Və sallallahu və səlləmə və barək alə abdihi və rasulihi Muhammed və alə alihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.